Dostlar, hər vaxtınız xeyir. Bu günləri istəyirəm sizə taksiyə yeni başlayan qardaşlar üçün və yaxud da yeni qoşulmaq istəyən qardaşlar üçün qısa məsləhətlərimi verim. İlk öncə də qoşulmaq istəyirsə, hər hansısa bir şirkətə maşınınız səliqəli olmalıdır, baxımlı olmalıdır. İstər-istəməz şirkət yoxlayır maşını, yəni çıxır, baxır. Daha sonra sənədləriniz qaydasında olmalıdır, maşın qoşulmağa gedərkən 91-11-ə maksimum fərq edəməzdir. O qoşulmaya gedərkən pravanız olmalıdır, maşın sənədləri olmalıdır. Əgər maşın öz adınızdadırsa, öz adınızda deyilsə, davernisiniz olmalıdır, yəni tələb edirlər. Bir də maşının sənədi, başqa heç bir sənəd tələb olunmur. Geriyə qaldı, qoşulmaya gəldikdə isə şirkətlərdən asılı olaraq dəyişir bu. Belə deyim, mən bir neçə il bundan qabaq 91-11-ə qoşulanda 10 manat şirkətə qoşulmaya vermişdim, 20 manat navigatora vermişdim və əlavə xərclər, yəni o əlavə xərclər də özünüzdən asılıdır. İstəsəniz eləyəsiniz, istəsəniz eləməzsiniz, məsələn, şaş qalmağı və yaxud da başqa şeylər. Maksimum qoşulanda isə səhv eləmirəmsə 3 manat, 3 manat vermişdim, indi hal-hazırda xəbərim yoxdur bu barədə. Bir şey sizə məsləhət bilmək istərdim, tezə qoşulmağa gedən qardaşlar üçün. Əgər təzə qoşulmağa gedirsə, navigator yazdırmağa ehtiyac yoxdur. Tutam ki, belə deyək, 91-11-ə gedirsə, orada sizə Sidiquit navigatorunu yazacaqlar, bu ödənişli məbləğdə 20 manat. Yəni, buna ehtiyac yoxdur verməyə, mən elə fikirləşirəm. Çünki Play Market-dən Waze-i yükləyərək də həmən proqramına uyğunlaşdırıb işləyə biləsiniz, bu mümkündür. İndi İrəliyən dəqiqələrdə o proqramlar haqda da sizə qısa məlumatlar verəcəm və navigatorları dəyişmək, qoşmaq necə olur proses, o haqda da sizə məlumatlar verəcəm. Qaldı işləməyə. İşləməyə mən səhər tezdən axşam saat 5-6-ya qədər işləyirəm. Mənim iş prinsipim belədir, yəni gecə işinə qalmıram, gecə işi, yəni gecə belə deyək də, taksi fəaliyyəti nəsə mənlik deyil, çətindir biraz gecə. Həm maşın sürmək çətin olur, həm də fərqli-fərqli daha çox insanlar olur. Ona görə də gecələr mən işləmirəm. Səhərlər 91-11-də, qısa olaraq onu deyim ki, 91-11-də faizlər necədir? 91-11-də səhər saat 8-dən 10-a kimi 10%-dir. Məbləğ 3 manat 40 qəpikdən yuxarı nə məbləğ apardınız 10%-dir. Saat 10-dan axşam saat 12-yə qədər 17.50%-dir. 3 manat 40 qəpiyədən sonraki məbləğlərə daxildir. 3 manat 40 qəpiyə qədər 91-11-də 20 qəpik sizin balansından çıxır və gecə saat 12-dən səhər saat 8-ə qədər 20%-dir. Maksimumda isə məbləğdən asılı olmayaraq 10% çıxır. Verdiyi məbləğ istəyir 2 manatlıq olsun, 2.60 olsun, 10 manat olsun, 20 manatın fərqi yoxdur. Bu 10% çıxır. Verdiyi sifarişin 10%-ini şirkət özünə götürür. Qaldı Bolt. Boltda az işləmişəm. Boltda isə 20%-dir. Boltda az işləmişəm, hal-hazırda işlətmirəm. Mənə görə uyğun deyil, sərfəli deyil, nəyə görə sərfəli deyil, bunu deyim. İşləyən qardaşlar var, hərənin bir cür iş qaydası var, mən deyə bilmərəm. Mənim üçün sərfəli deyil, nəyə görə sərfəli deyil, ona görə ki, getdiyin ünvanı bilmirsən, məbləği bilmirsən. Belə deyək də, hara gedəcəyini bilmirsən, sifariş gəldi, çıxdı sənə, sadəcə götürəcək nöqtəni bilirsən, müştərin götürdün, yerində vurdun, götürdün, sifarişi davama vurana qədər hansı ünvanı gedəcəyinə xəbərin yoxdur. Ancaq vurduqdan sonra bilirsən ki, Mərdəkan gedəcən, Sumqayda gedəcən və yaxud da hansısa şəhərin bir nöqtəsində gedəcən, onda bilirsən. 91-11 maksimum bu şirkətlərin üstünlüyü mənim üçün ondadır ki, sifarişi qabaqcadan görürsən, hansı məsafə olduğunu bilirsən, hara gedəcəyini bilirsən və buna əsasən sifariş sənə sərf edirsə götürürsən. Ona görə daha rahatdır. Yəni, mən də sizə məsləhət görərdim ki, 91-11 maksim bu şirkətlərlə işləyəsiniz. Qısa məlumatlar bunları sizə verdim, çox vaxtınızı almaq istəmirəm. 91-11-dən necə istifadə edirəm mən? Əsasən, 91-11-də şəhər içi 3 manat 40 qəpiyə qədər olan məbləğləri çox götürürəm, çünki o daha sərf edir. Tez-tez sifarişlərini yerinə yetirirsən, xırda məbləğ də olsa, amma
axşama doğru görsəniz ki, bir xeyli məbləğ eləyir. Maksim də həmçinin, Maksim çalışıram və şəhərçi ən çox 91-11 işlədim. Sifariş olmayanda Maksim də açıram. İkisini bir yerdə açıram. Bunu da göstərəcəm sizə dostlar indi proqramlar haqqında məlumat verdikdə. İş qaydasına bu cür. İşdə əsasən səbirli olmaq lazımdır. Çünki hər cür insan çıxır qarşınıza. Zəng edirsiniz, gedirsiniz sifarişə, görürsünüz götürmür, çıxmır. Yəni problemlər çox olur. Ona görə də hər cür sifariş, hər cür müştəri çıxdığına görə səbirli olmaq lazımdır. Ən azından özünüz üçün ki, çünki rol arxasında olsunuz, ona hirslənsəniz, buna əsəbləşsəniz, öz fikriniz yayınar. Hər hansısa bir yüngül də olsa qəza ola bilər. Ona görə diqqətli olmaq lazımdır. Hər işdə, hər müştəri ilə çox da elə əsəbləşib, aqressiya göstərməyə ehtiyac yoxdur. Ona görə bunlarda diqqətli olun. Yəni, iş qaydasında, iş barəsində bunu demək istəyirdim. Bir neçə qardaş həmişə soruşurdu, kommentlərə yazırdı. Ona görə bu videonu dedim, çəkim, sizlərə paylaşım. İndi qaldı proqrama, proqramlar haqqda da sizə məlumat verəcəm. Hazırda indi keçək proqramlar haqqda olan məlumatları sizə göstərim. Proqramlara göstərim, iş qaydasını göstərim. İlki məsləhətim də proqramlardan olacaq. Demək belə dostlar, gördüyünüz kimi burada proqramlar var. Buradan da çalışacağım, qısa bir məlumatlar verim sizə. Gördüyünüz kimi birinci Waze-dir. Navigator məndə Waze-dir. CityQuid-i yükləməmişəm, çünki pullu proqramda ehtiyac yoxdur. Qaldı bu birinci Taxi Drive 2, bu maksimum proqramıdır. Taxi Drive bu da 91-11-in proqramıdır. Hər ikisi də eyni proqramdır. Eyni şirkətlərin ikisi də eyni proqramlar istifadə edir. Bolt-dur, işlədən qardaşlar bilir. Yəni, hal-hazırda mən də fəaliyyət göstərmirəm, amma qısa bir şeylər göstərəcəm. Burada xərclərim. Bu xərclərin proqramına gəldikdə bununla barədə sizə bir məlumat verəcəm. Çox yaxşı bir proqramdır. Gündəlik xərclərinizi bilirsiniz, nə qədər qazandığınızı, günün sonunda nə qədər qazandığınızı çox yaxşı nəzarət edə bilirsiniz. Gəldik proqrama. Proqramı açaq. Maksimum açacağım hal-hazırda. Maksimum proqramını açıq. Burada avtotəyinatlı mərhələyə söndürürəm, çünki Sumqayıtdayım, sifariş gələ bilər. Demək, burada gördüyünüz kimi proqramı açdıqda, girək burada ilkin olaraq menüya. Mənə girdikdə burada bu sizin çağırış kodunuzdur. Yəni, balans yükləməyə gedəndə ilk bu 154-74 bu sizin çağırış kodunuzdur. Yuxarıda olan profilinizdir də həmçinin. Bura girdikdə burada rating falan hamısı yazılır. Qaldı burada parametrləri. Navigator şirkətə qoşulanda, yəni 91-11-ə qoşulanda pulu navigator yazdırmağa ehtiyac yoxdur. Proqramı yüklətdirin və sonun özünüz getməmişdən qabaq Waze-i yükləyin və orada tələb edin ki, mənim proqramımı Waze-ə qoşun. Yəni, qoşacaqlar orada. Qoşmasalar da özünüz ofisdən çıxın, qıraqda qoşa bilərsiniz, çətin bir şey deyil. Parametrlərə girirsiniz. Parametrlərdə burada navigator var. Navigator yazısına vurursunuz. Navigator yazısına vurduqdan sonra bax, görürsünüz, burada mən Waze-ə qoşmuşam. Google Maps-ə də qoşmaq olur. CityQuid və Maps.me-yə də qoşmaq olur. Bu belə. Burada soram xəritələrdə girirsiniz xəritələrə. Xəritələrdə yeniləmələr olur. Yeniləmələri yeniləyə biləsiniz. İmkanı var, bəli. Məsələn, vurduz bunları hamısını yeniləyirsiniz gündəlik. Yəni, bunlar artıq məndə yenilənib. Xəritələrə yeniləyin ki, ünvanlar tam hazır olsun sizdə. Bu, maksimum proqramı. Demək, indi burada ən yaxın sifarişlərə girdikdə sizin ətrafınız, 5 km səhv eləmirəmsə, ətrafınız, radiusda olan, yoxsa 2 km-dir, unutmuşam onu, bəlkə yanlış deyə bilərəm. O, ətrafda olan sifarişləyə göstərirlər sizə. Tutam ki, girdiniz hər hansı bir sifarişə, vurdunuz, baxmaq istəyirsiniz ki, xəritədə sizdə hansı tərəfdədir. Burada gördüyünüz kimi yazılır ünvana dək. Hal-hazırda müştərinin götürüb gedəcəyi ünvana dək 1.6 km yazıb 3 dəqiqə ərzində gedib çata bilərsiniz. Əgər xəritədə görmək istəyirsinizsə, bu sağdakı ox işarəsini vurursunuz və görsənir. Bu göstərəcəyiniz ünvandır və bu ikinci ünvandır. Burada 3 sifariş var. Yəni, bir sifarişin içində 2 ünvan var.
Bu götürəcəyinizdir. Bu birinci düşürəcəyiniz yerdir. Bu da ikinci düşürəcəyiniz yerdir. Acıqanı eləyirsə sorğunu verirsiniz və gözləyirsiniz. Proqram sizə sifarişi atır. Bu şəhər arası sifarişlər burada olur. Şəhər arası sifarişlər nədir? Məsələn, Sumqayıtdan Bakıya, Sumqayıtdan Mərdəkana, Sumqayıtdan Xırdalana budur. Şəhər ətrafı sifariş isə məsələn Sumqayıtın ətraflara sayılır, Saray sayılır, Novxanı sayılır, Nasosun sayılır. Bu şəhər ətrafı sifarişlər isə bunlardır. Görürsünüz, bax, Pioner Marketdən Tərlan Şadlıq Sarayına, yəni Sumqayıtda qalan qardaşlar bilər, yəni şəhər ətrafıdır bu, yəni Sumqayıtın ətraf əraziləri sayılır. Bu onlardır. Sonra AX sürücü istəyən olsa burada çıxır. Ekonom biraz da ucuz olan sifarişləri səhv eləmirəmsə. Nəsə bu, gəldik burada zonalar. Zonalar bu zonalar nədir? Coratda məsəl üçün 13 dənə maşın var. Mikroayında 15 dənə maşın var. 4 dənə, bu 15 maşındır, 4 dənə də zakazdır. Yəni mikroayında 4 dənə zakazdır. Bu onları göstərir. Burada mənim bitirdiklərimdə, yəni gün ərzində işlədiyiniz sifarişlər burada olur mənim bitirdiklərimdə. Bir də ilkin sifarişlər, bu ilkin sifarişlər nədir? Məsələn, belə deyim, sifarişi bitirməmisiniz, yol üstü bir baxırsınız ki, sizin yəni sifariş götürdükdən sonra o çıxır burada ən birinci şeydə ki, bitmə zonasında olan sifarişlər. Oradan hər hansısa bir sifariş götürəndə ilkin sifarişlər olan bölməyə düşür. Yəni, buradan o sifarişi görə bilirsiniz, oradan götürə bilirsiniz. Bu maksimumdan bu qədər. 91-11-i də açım. Yəni, eyni bir proqramdır. Eynidir. Hər ikisi eyni proqramlardır. Yəni, açılsın. Bax, gördüyünüz kimi eyni proqramlar. Menüsü eyni, hamısı eynidir. Bir şey göstərmək istəyirəm, dostlar. Proqramları iki pəncərə mən işlədirəm. 91-11-lə maksimum. Onu necə eləyirəm? Məndə indi Redmi 5 Plus-dur. Burada, bax, bu düyməni basırıq. Burada görürsünüz, iki ekranda son açılan ekranları göstərir də, belə deyək. Son açılan proqramları göstərir. Burada ekranı böl knopkası var. Bu ekranı böl knopkasına vurduqdan sonra, bu Samsung'da da eyni prinsipdə, sadəcə işarələr başqa ola bilər. Burada proqramı götürürəm, birini yuxarı qoyuram. Bax, bu qaydada. Birinə vururam, altda açılır. Bax, bunun açılsın, mən sizə göstərim. Yəni, bu qayda çox yaxşıdır, çünki iki proqramı eyni anda nəzərə gələ bilirsiniz. Məsələn, buna da vurdunuz, buna da vurdunuz. Ən yaxın sifariş hansı sərfəlidir, burada hər ikisini də seçə bilirsiniz. Yəni, bu çox gözəl bir funksiyadır. Ən əsası da taksidə işləyən qardaşlar iki proqramı eyni pəncərədə açıb nəzərət edə bilirlər. Daha sonra hansını istəmirsinizsə aşağı elədiniz, bağlandı və salam. Bu belə. Gəldik Bolt'a. Bolt'da bir dənə şey göstərmək istəyirəm. Bolt'da bir qardaş sual vermişdi, unutdum. Tutam ki, Sumqayıtdasınız, Bakı gedirsiniz və yol üstü müştəri istəyirsinizsə, onu qardaş məndən soruşmuşdu, onu göstərmək istəyirəm. Bax, Bolt'a girdiniz, hələm online olmamışdan qabaq, burada plus işarəsi var, yuxarıda görürsünüz sol tərəfdə. Plus işarəsinə vurursunuz, məkan təyin edin, məkan təyin edilənə vurdunuz. Bax, yuxarıda ünvanı yazsınız, tutalım ki, Bakı, Bakı. Yazdıq, çıxdı Bakı. Gedirsiniz Bakıya, Sumqayıtdan Bakıya yol üstü nə sifariş çıxsa sizə verəcəklər. Sarayda ola bilər bu sifariş, belə deyim. Sumqayıtdan hər hansısa bir yerində ola bilər bu sifariş. Və yaxud da Sumqayıtdan Masazıra gələn ola bilər, Sumqayıtdan Saraya gələ bilən olar, Xırdalana gələr olan, yəni Bakı ətrafına gedənlər olar. O sifarişləri sizə, şirkət sizə yönləndirəcək. Bu da belə, Bolt'dan bunu demək istəyirəm sadəcə. Çünki bir qardaş soruşmuşdu. Gəldik, indi bu sizə göstərdiyim bu xərclərin proqramı. Bu proqram nə işə yarayır? Proqrama girdik. Bu mənim ofis telefonumdadır. Burada sadəcə sizə yüklədim göstərmək üçün. Tutam ki, açdınız proqramı, yüklədiniz. Bu proqramın linkini inşallah videonun altında paylaşacağım sizlər üçün. Çox əlverişli bir proqramdır. Yəni, gün ərzində nə qədər qazanmışsınız və nə qədər xərcləmişsiniz o haqda məlumatı günün sonunda sizə bildirir. Necə işləyir? Gördüyünüz kimi sıfırdır. Balans sıfır, gəlir, xərc hamısı sıfırdır. Tutalım ki, girdik. Səhər durdunuz, benzin vurdunuz. Tutalım ki, 20 manat benzin vurdunuz və yazdınız benzinə 20 manat. Ana səhifəyə, əsas səhifəyə qayıtsınız, mənfi 20-dir. Gördüyünüz kimi, balans mənfi 20.
Və keçdiyiz, mən burada gəlirlər bölməsinə əlavə funksiyalar əlavə eləmək olur. Mən yazmışam 9111 və maksime. Tutalım ki, belə deyim, şəxsi biznesə tutalım ki, yazdıq 5 manat. 5 manat yazdıq, gördünüz, balans mənfi 15-dir, mənfiyə doğru getdi. Gəlir 5 azeyn oldu, xərc 20 azeyn. Bu xərc, nə xərcləmişsiniz, 20 azeyn olaraq burada göstərilir, amma balans mənfidir. Tutalım ki, günün sonunda işlədiniz 60 manat. Məsəl üçün deyirəm, 60 manat yazdıq, bura 60 azeyn, 60 yazırıq, vurduq 60 azeyn və gördünüz, gəlir 65 manat gəliriniz var, balans 45 manat göstərir burada dostlar. Görürsünüz, balans 45 manat, xərc 20 manat. Opşi gəlir 65 manat. Yəni, bu sonunda bilirsiniz ki, gəlir nə qədər təmiz pul qazanmışsınız. Bu funksiya, bu proqramın funksiyası budur. Yəni, gündəlik xərcinizi bilirsiniz. Çox səmərəli bir proqramdır. Mən bunu çoxdan işlədirəm. Burada istəyirsiniz, əgər yanlış yazmışsınızsa, bir səhvliyiniz varsa, məsələn, burada girirsiniz hesabata, bu i hərfi olan yazıya vurursunuz. Məsələn, ya düzəldə biləsiniz, ya silə biləsiniz. Tutalım ki, mən sildim. Sildiniz belə. Ana səhifəyə qayıdanda həmçinin göstərir bu knopkanı. Basdıqca burada bütün gəlirləriniz, xərcləriniz bu əməliyyatlar olan bölmədə aşağıda yazılır. Bu proqramdan da bu qədər, dostlar. Yəni, bu proqramı yükləyib istifadə eləməyinizi məsləhət görərəm sizə. Çox məsləhətli bir proqramdır. Proqramlardan da bu qədər, dostlar. İnşallah proqramlarda göstərdiyim qısa bir məsləhətlər sizə yarayar. Əsasən də inanıram ki, sonunda göstərdiyim xərclərin barədə olan proqram çox səmərəli bir proqramdır, həqiqətən. Yəni, istifadə etsəz, çox faydalı bir proqram olduğunu görəsiniz. Bu qədər, dostlar. Kimin nə sualı varsa, şərh bölməsində yaza bilərlər. Çalışacağım, hamısını cavablandırım. Və sonunda hamınıza qəzadan, bəladan uzaq olmağı arzu edirəm. İnşallah gələn videoları görüşərik. İzləməyi və videolarımı paylaşmağı unutmayın. Dəstəyinizə ehtiyacım var. Hələlik.